Rusiyalı iki idman şəhərçisi futbol üzrə Avropa Çempionatının Bakıda keçirilən oyunlarını izləmək üçün Azərbaycana buraxılmayacaq. Buna səbəb hər iki şəhərçi Konstantin Geniç və həmkarı Mikhail Masakovskinin bir neçə il əvvəl Azərbaycanın icazəsi olmadan o vaxt işğal altındakı Qarabağa səfər etməsidir. Geniç özü məsələ ilə bağlı açıqlama verərək bildirib ki, Avro 2020 akreditasiyası rəsmi başının təşəbbüsü ilə ləğv edilib. O, akreditasiyasının ləğv edilməsi ilə bağlı UEFA-dan rəsmi məktub alıb. UEFA-dan poçtuma qara və ağ rəngdə yazılmış bir məktub gəldi. Testi keçmədiniz. Avro 2023-ün akreditasiya almağınız tövsiyə olunmadı. Akreditasiya müraciətiniz rədd edilib. Bu son qərardır. Məlum olub ki, Mikhail Masakovskinin də adı o vaxt işğal altındakı ərazilərə qanunsuz səfər edənlər sırasındadır. Buna görə o da Azərbaycana buraxılmır. Xatırladaq ki, erməni jurnalist Nobel Arustamyan da Avropa Çempionatının 2020-ci il oyunları üçün akreditasiya alsa da, bu, Bakıda keçiriləcək oyunlara aid deyil. O da oyunlar ərəfəsində Azərbaycan paytaxtına gələ bilməyəcək.